Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bu barədə Ölkə Aza Qurumun mətbuat katibi Dilqəm Şərifov məlumat verib. Onun sözlərinə görə yeni struktura əsasən 7 şöbə, 3 sərbəst sektor və 11 tabeli sektor yaradılıb. Aparılan islahatlar kənd təsərrüfatı istehsalçılarının su tələbatının ödənilməsinə təkan verməklə yanaşı, idarə etmədə səmərəliliyin və şəffaflığın artırılması məqsədi daşıyır. Bununla da mərkəzi idarə etmə bir-birini təkrarlayan 26 idarə ləğv edilib və həmin rayonlarda fəaliyyət göstərən suvarma sistemləri və digər idarələrlə birləşdirilib. Bu sahə həyatının strukturu dəyişilərək daha müasir, günün tələblərinə uyğun işin peşəkarlığının artırılması, işin təşkilinin daha müasir formada görülməsi üçün yeni şöbə və sektorlar yaradılıb.